Bakı Nəqliyyat Agentliyi taksi fəaliyyəti ilə məşğul olan şəxslərə müraciət edib. Həmin şəxslərin diqqətinə çatdırılıb ki, fərqlənmə nişanı yalnız hüquqi şəxslərə təqdim edilir. Məqsəd sərt karantin rejimində taksi xidməti adı altında sərbəst hərəkət imkanı məqsədi ilə sui-istifadə hallarının qarşısının alınmasıdır. İctimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstəriş uyğun olaraq, minik avtomobilində şəffaf ara kəsmə quraşdırılması mütləqdir. Ara kəsmə quraşdırılmayan avtomobillərə fərqlənmə nişanı verilməyəcək. Həmçinin fərqlənmə nişanı Nazirlər Kabinetinin 4 Mart 2019-cu il tarixli qərarına əsasən, Bakı şəhərinin inzibati ərazisində sərnişin daşımalarını yerinə yetirən taksi minik avtomobilləri, onlar üçün irəli sürülən standartlara və normativlərə uyğun avtomobillərə verilir.